Tamam da bir daha. Tamam, Teşekkürsüz hoş mü? gördük. Hoş Berber bir gördük. seçtireyim. Aha, Allah, nihayet koşulabildi. Bizde de kişi teknik problemler yarandı, ona göre üzülür sayın. Bir daha salamlıyorum her birinizi. Adım Jale'dir, Dövlət Məşğulluq Agentliyinin Mərkəzi Kariyer Filialının əməkdaşıyam. Və biz yeni bir rubrikamız olan Məsləhət Saatı rubrikasına başlamışıq. Hansı ki orada peşəkarları dəvət edirik və peşəkarlar öz sahələri üzrə həm öz təcrübələrini, həm də müəyyən bacarıqları üzrə öz məlumatlarını ötürürlər. Və bugünkü qonağımız, hətta ilk qonağımız İlham bəydir. Çox təşəkkür edirəm ki, dəvətimizi qəbul etdiniz, gəldiniz İlham bəy. Sağ olun, çok sağ olun. Ben teşekkür ederim. Ben de herkesi salamlıyorum. Belki Çok sonradan güzel. video yazıya da bakanlar olacak. Onlar dinleden Bəli, salamlıyorum. bəli, bəli. Aha, İlhan Bey'le bizim bir neçə dəfə əməkdaşlıqlarımız olubdu və hər birində de onun çıxışından sonra həmişə müsbət geri dönüşlər almışıq. Düşünürəm ki, bu canlı yayımda eyni qaydada çox faydalı keçəcək. Bugünkü mövzumuz bu son dövrlərin həm ən aktual mövzularındandır, həm də məncə ən lazımlı mövzularındandır. Ünsiyyət bacarıqları üzərinədir ki, İlhan Bey bugün biraz ünsiyyət bacarıqlarıyla bağlı bizə məlumat verəcək. İlhan Bey, aha, siz Buyurun, hemen bir buyurun. neçə sualı yönləndirim, onun istiqamətində sonra Elbette, siz, yatıyor vardı. aha, deyirik ki, ünsiyyət bacarıqları müasir dövrün ən lazımlı bacarıqlarından biridir. Bunu istənilən statistikada biz görürük. Amma bəşər cəmiyyəti yaranan dövrdən həmişə bu ünsiyyət məsələsi aktual məsələ oldu. Bəs nəyə görə bu ünsiyyət bacarığı, bu ünsiyyət sözünü çox eşitməyimizə baxmayaraq, müasir dövrün ən lazımlı bacarıqları sırasında məhz onun sağlığı var? Sizce burada əsas səbəblərdən biri nədir? Teşekkür ederim bir daha davet için. Hakikaten de çok düzgün qeyd elədiniz ki, yani gözlerinden oydu ki, dünya bu kadar inkişaf ediyor, bu kadar çoxlu tədris, təlim prosesi gedir, kitablar yazılır ve çok çok rahatlıkla gözləmək olardı ki, müəyyən bir dövrdən sonra hiçbir kəsin ünsiyyət problemi olmayacak, ama oradan da təcrübə onu göstərir ki, dünya mürəkkəbləşdikcə ünsiyyət mühiti de, ünsiyyət prosesi de mürəkkəbləşir ve hatta işe götürenler tarafından en mürekkep tapşırıkları yerine getirebilen insanlardan gözlenen bacı bacaklardan biri de ünsiyet. Yani faktik olarak insanlar çoklu texniki bacakları öğrenirler. Ama bununla yanaşı ilk bakıştan sade olan ünsiyette aksayırlar. Yani için ben karşı hiç kim burada özünə negatif qəbul eləməsin. Doğrudan da bu bir çoxumuzun ciddi problemidir. Bu öz yerində. İkincisi, bu sahədə son zamanlar çox ciddi trendlər var ki, bu trendlər ətrafında da mən istəyirəm qısaca danışam. Birincisi, Bəli, zəhmət bir olmasın. ikinci de post pandemiya dövründə mesafeden işlemek, mesafeden tahsil aktuallaştı ve bunun neticesinde biz faktik olarak hele bugünkü görüşte olduğu kimi biz webinarlar, online görüşler, online tedbirlerin sayının arttığını görüyoruz. Eğer ənənəvi ünsiyyətdə böyle bir kaygı yok idisə, artık bu yeni trend, necə ki mən qeyd elədim, proseslər mürəkkəbləşir, situasiya mürəkkəbləşir, yeni trend ünsiyyəti bu baxımdan da mürəkkəbləşdir. İkincisi, artan rəqəmsal kommunikasiyaları vurğulamaq istəyirəm. Yəni bugün biz 24 saat əl çatanıq və 24 saat əl çatan olmaq hələ ünsiyyəti yaxşı həyata keçirməyimiz anlamına gəlmir. Çünki ünsiyyət elə bir prosesdir ki, orada biz bəzən susmalıyıq, bəzən düşünməliyik, bəzən pauza verməliyik, amma artan kommunikasiyalar fonunda biz düşünürük ki, insanlara tez bir zamanda cevap verməklə, özümüzü daha əl çatan etməklə yaxşı ünsiyyət qurmuş oluruq. Bu da təbii ki, yeni artan trendlər fonunda nəzərə alınmalı məsələdir. Mən əminəm ki, siz emosional intellekt haqqında da tez-tez eşidirsiniz. Bu da ünsiyyətdə çox vacibdir. Və insanlar müxtəlif məzmunları, müxtəlif informasiyaları qəbul edib hələ onları emal etməyə çatmamış, təbii ki, ünsiyyətə girmələri kifayət qədər işi çətinləşdirir və burada emosional intellekt
daha aktüel bir meseleye çevrilir. Ümumiləşdirsək, bütün bunlara mən müxtəlifliyi də əlavə edərdim. Yəni, indiki dövrdə ünsiyyəti çətinləşdirən digər bir məqamda bizdən tez-tez tələb olunan və həqiqətən qeyd etdiyimiz belə deyək, fikirlərdə bizim diqqətli olmamız bunlar olduqca vacib məqamlardır. Bu mən ümumi kompleks olarak qeyd elədim və bütün bunlar getdikcə daha da mürəkkəbləşəcək. Kim ki ünsiyyətin sirlərini davamlı öyrənməyə çalışacaq, ən azı həyatının bundan sonraki hissəsində ünsiyyət probleminin, ünsiyyət bariyerlərinin ortaya çıxartdığı belə deyək, çətinlikləri nisbətən aşa biləcək və hər halda həm iş həyatında, həm şəxsi həyatında daha düzenli ve diğerlerine nispetle daha rahat hayat yaşamak imkanı elde edebilecek. Aha, çox sağ olun. Çox yaxşı bir məqama toxundunuz İlham bəy ki, pandemiya dövrü ümumiyyətlə ünsiyyət bacarıqlarına çox ciddi şəkildə təsir göstərdi. Bəs ümumiyyətlə sizcə burada siz qeyd etdiyiniz kimi biz çox əl çatan olmuşuq. 24 saat istənilən şəxsə 24 saat ərzində gün istənilən saatı biz əlaqə saxlaya bilirik, danışırıq. Bəs fikrimizi necə qısa və lakonik şəkildə ifadə edə bilərik ki, ünsiyyətdə. Məsələn, mən ki yaşadığım hal nə olur? Danışıq zamanı kimsə səs göndərir və o qədər uzun səslər göndərir. Və ya bir adamla görüş edirsən, bir saatlik bir görüş olur, amma mənə baxırsan ki, əslində bu 10 dəqiqə ərzində də ola bilərmiş. Bəs belə Bəli. hallarda biz necə fikrimizi qısa lakonik ifadə eləmək üçün hansısa bir formulu deyim, ya bir mexanizm var mı ümumiyyətlə belə bir şey? Birincisi, ünsiyyətdə, yəni ünsiyyət strategiyasında sizin qeyd etdiyiniz məsələ, mən həmişə təlimlərdə toxunuram, ən birinci toxunduğum məqamdır ki, özünü ifadə. Amma özünü ifadə sadəcə olaraq yazılı və yaxud da səslə göndərdiyimiz məqamlardan getmir. Ümumiyyətcə, bu çox sadə bir formula var ki, hansısa bir hadisə haqqında, hansısa bir məqam haqqında məlumat verərkən sadə suallar var. Yəni, nə baş verdi, harada baş verdi, necə baş verdi, kimlər var idi, bundan sonra nələri etmək lazımdır, indi nə tələb olunur. Yəni, bu suallara cavab verməlidir. Yəni, biz hansısa bir hətta e-mail yazırıqsa, bunun özü də bir ünsiyyət vasitəsidir, hansısa bir mesajı göndəririksə, deyək, hansısa bir tender sənədi hazırlayırıqsa, hansısa bir reklam mətni hazırlayırıqsa, bu kimi sualların hazırlanması və potensial auditoriyanın düşünülməsi ünsiyyətin keyfiyyətinə birbaşa təsir edir. Deyək ki, siz kiməsə səsli mesaj göndərirsiniz və ola bilər ki, hansısa bir insan haqqında danışırsınız və ya hansısa bir situasiya haqqında danışırsınız, işçidən narazısınız və yaxud da sizi kimsə işə götürmədi, həmin şirkət haqqında öz fikirlərinizi paylaşırsınız. Qarşı tərəfə bəzən elə informasiyalar lazım ola bilər ki, yəni siz məcbursunuz ki, o səsli mesajı uzun eləyəsiniz. Amma digər bir işə götürənə, başqa bir işə götürən haqqında biz məlumat veririksə, mən falan şirkətə CV-mi göndərdim, girdim, orada onların portalı var idi, portala öz e-mailimi əlavə elədim, sonra CV-mi əlavə elədim, niyyət məktubunu əlavə elədim. Yəni, aydın məsələdir ki, bu ola bilsin, bu ola bilsin ki, bu şirkətə müraciət edə biləcək şəxs üçün maraqlıdır. Amma digər şəxs üçün sadəcə bu informasiyanın məcmusu, ümumi bir məcmusu maraqlı ola bilər ki, hə, mən plan şirkətə də web saytları üzərindən müraciət etmişəm. Ona görə də əgər biz ünsiyyətdə yığcamlıqdan, aydın və səlis sözünü ifadə edən danışırıqsa, bu ünsiyyət strategiyasının digər komponentləri ilə vəhdət təşkil etməlidir. Və burada da çox önəmli bir məsələ uyğunlaşma. Yəni, hər bir auditoriyaya uyğunlaşmadır. Yəni, fikri lazım olarsa biz daha geniş şəkildə də təqdim edə bilərik. Amma baxır onu hansı auditoriyaya biz təqdim edirik.
yəqin ki, praktikayla düzələ biləcək məsələlərdən də, siz bayaq qeyd ediniz ki, suallar verməlisən özünə ki, burada hansı məqamlara toxunmalıyam. Amma bu bir yerdən sonra məncə praktikayla daha effektiv hala gələ bilər. Elə bu qeyd etdiyiniz kimi ünsiyyətin artıq yeni formaları yaranıldı, bu mesajlaşma ünsiyyəti, yazılı ünsiyyət həm də biraz öz fərqli aspektdə bürünürdü. Və orada yəqin ki, sizin də qarşınıza çıxır. Çox zaman bəzi sözlər qısaldılmış versiyada istifadə edir. Məsələn, please deyirsə artıq PLS olur və təşəkkür deyirsə təşəkkür və s. Belə-belə sözlər qısaldılır. Bəli. Ümumiyyətlə, bu vaxt baxımından haradasa bizə qənaət etdirir. Amma yazılı ünsiyyətdə də olsa bunun belə istifadə edilməsi sizcə düzdürmü? Mənə ən maraqlı gələn suallardan biridir şəxsən. Ümumi götürsək, aydın məsələdir ki, biz çalışdığımız şirkətdə və ümumi biznes mühitində və yaxud da sosial mediada artıq formalaşan və yerində durmayan qaydalar var. Bunlar heç də hər biri tənzimlənən qaydalar deyil. Çünki şirkətlər özü də çalışırlar ki, adaptiv kommunikasiya mühiti qursunlar və siz dediyiniz kimi bəzi vaxtlarda bəli XE yazılır, xahiş edirəm. Bəlkə də bu kifayət qədər e-mail yazan insan üçün vaxta qənaət anlamına gəlir. Amma hər halda bu dediyim kimi şirkət və yaxud da qurum daxili eləcə də sosial medianın özünün durmadan belə deyək də inkişafa doğru gedən yazılmamış qaydalarıdır. Və mən indi desəm ki, kimsə XE yazırsa səhv eləyir və yaxud da düz eləyir, bu düzgün qiymətləndirmə olmayacaq. Sadəcə mənə görə yenə də fikrin düz, hətta lazım gələndə qrammatik cəhətdən səhv olmadan düzgün belə deyək də bu vurğulardan istifadə edərək hansısa bir deyək sıralamalardan sizə vacib olan məqamın daha tünd rəngdə göstərilməsi ilə, yəni bu bunlar hamısı hələ də aktualdır. Sadəcə bəzi vaxtlarda deyək kimsə öz ünsiyyətində ingilis, rus dilində, deyək, hətta fransız dilində olan hansısa sözlərdən də istifadə edirsə, şirkət daxili bu qəbul ediləndirsə, deyək, okeydirsə, bəli, yəni buna bizim nəsə deməyimiz düzgün olmaz, amma mən nəyi daha çox müşahidə edirəm, deyək, tanımadığım bir insanla haradasa görüşməlisən, ya haradasa belə bir, deyək ki, bir məsələni müzakirə edirsən, gəlib görüş yerinə çatırsan, həmən insan səni axtarır və ilk dəfədir görüşəcəksiniz, tanımırsan, hansı bir biznesdə çalışır. Yəni, iki dənə, üç dənə sual işarəsini qoyur ki, haradasın. Bu hər halda mənə görə etik qəbul olunmamalıdır. Amma artıq sosial medianı aktiv istifadə edən, emojilərdən aktiv istifadə edən insanlar bunu biznes yazışmalarına da, deyək ki, gündəlik yazışmalara da gətirirlər. Amma burada biz bir çox məsələlərə toxuna bilərik ki, həmən situasiyadakı etik məqamlar nədən ibarətdir? Birincisi, burada yaş bariyeri var. İkincisi, burada tanımadığımız insana hörmət. Bunları biz nəzərə ala bilərik. Amma ola bilsin ki, elə insan var ki, özü də elə danışır və onunla elə danışan insanı da normal qəbul edir. Amma siz yəqin ki, mənlə razılaşarsınız ki, uzun illər qəbul olunmuş bir stereotiplər var ki, biz hələ də onları yaşayırıq. Sizə kimsə bütün mətni böyük hərflərdən yazsa, siz özünüzə bunu biraz təqqir olunmuş kimi və yaxud da bir narahatçılıq kimi qəbul edə bilərsiniz. Bu düzgün stereotipdir. Xeyr, bu səhv stereotipdir. Xeyr, bu sadəcə ümumi formalaşmış bir məqamdır ki, kimsə doğrudan da biz qəbul edə bilərik ki, kimisə doğrudan həmin vaxt klaviaturası xarab olub, o ancaq böyük hərflərdən yazır. Və belə məqamlar var. Hər bir halda bu balansı saxlamaq lazımdır və qarşı tərəfə lazım gələndə rəsmi, lazım gələndə də qeyri-rəsmi yanaşa bilər.
Çok sağ olun. Ben düşünürüm ki öz cevabımı aldım. Eğer kimse de bu sual kim idisi, düşünürüm ki onlar da kifayet kadar etraflı cevapladınız. Teşekkür ederim. Ümumiyyətlə, biz çok eşidirik. Birçok tənli mövzular ve Allah bugünkü mövzunun başlığı da belə ki, effektiv ünsiyyət. Ümumiyyətlə, effektiv ünsiyyət nədir? Effektiv ünsiyet birincisi keyfiyyatlı hayat demektir. Yani mənə göre. Çünkü bu başlangıçta qeyd olunan trendler ki var idi. O trendler bizi biz istesek de istemesek de gün ərzində çok böyle sıx ünsiyette saxlayır. Bizim YouTube'da hansısa video reaksiya göstermemiz de bizim ünsiyetimizdir. Bizim hansısa bir filme bakmamız da, reklama bakmamız da, iş yerinde olan müzakerelerimiz de. Yani indiki dövrdə biz ister istemez de durmadan ünsiyyət prosesinin daxilindeyiz. Ve ne derecede biz ünsiyyətimiz hakkında ciddi düşünürüz, bir o kadar hayat keyfiyyətinin artırılmasına nail olabiliriz. Deyək ki, siz gün ərzində lazım olan informasiyanı göndermemişsinizsə öz rəhbərinizə ve akşam o informasiya ilə bağlı rəhbəriniz sizə yazırsa ve siz de bunu faktiki düşünerek etmişsinizsə ki mən sabah gəlib bunu eləyərəm və yaxud da informasiyanı vaxtında verməmişsinizsə bu özü keyfiyyətsiz ünsiyyətə bir nümunədir faktiki olarak, düzdür mü? Ona göre de effektiv ünsiyyət keyfiyyətli hayatla beraberdir ama bunun strategiyaları ki var. Az önce ikisini biz qeyd elədik ki, yığcamlıq ve özünü ifade, eyni zamanda uyğunlaşma. Ama burada tabii ki diğer vacib məqamlar da var. Birincisi, intonasiyadan düzgün istifadə. İkincisi, bədən dilindən düzgün istifadə. Emojiləri burada qeyd edə bilər indiki dövrdə. Yəni, emojilər düzdür, vizualların içində gedir. Hansısa bir vizuallardan istifadə. Siz bir qeyri-adi bir situasiyaya düşə bilərsiniz. Görə bilərsiniz ki, ətrafda deyək, hansısa az yaşlı suda boğulur. Şimdi bu situasiyadır və siz özünüzü itirə bilərsiniz, amma sizin həmən an çəkib videonu kiməsə göndərməyiniz sürətli informasiya ötürməsidir ki, yəni virtual olaraq informasiyanı ötürürsünüz və ən azı kimlərisə bu prosesə dəstək olmağa çalışırsınız. Yəni vizuallardan əlavə bir də effektiv ünsiyyətdə vacib məqam ümumiyyətlə feedback prosesidir. Yəni biz ünsiyyət qurduğumuz insanlarla aramızda bir xeyli bariyerlər var. Mən o bariyerlərdən emosional maneəni qeyd edə bilərəm, münaqişəli vəziyyətləri, fiziki maneələr, səhv etmək qorxusu. Və biz bütün bu maneələri aşa biliriksə, həm də aktiv dinləyə bilirik, qarşı tərəfi aktiv dinlədə bilirik və bundan sonra da feedback, yəni həmən o əks əlaqə prosesi baş verir. Gördüyünüz kimi effektiv ünsiyyət mərhələ-mərhələ inkişaf edən bir prosesdir və Bəli. mənim hələ fikirlərimi yığcam şəkildə çatdırmağım, mənim hələ bədən dilindən effektiv istifadə etməyim, vizuallardan istifadə etməyim, auditoriyaya uyğunlaşmağım özümün o məqamda auditoriyayla effektiv ünsiyyət qurma belə deyək də anlamına gəlmir. Əksinə burada hələ əlavə mərhələlər də üzə çıxır və bu proses bu şəkildə davamlı olaraq baş verir. Və kimlər ki bu strategiyanın elementlərini gündəlik çox istifadə edirlər, bu olanda vərdişə çevrilir. Fərqi yoxdur o insanların ali təhsili var, yoxdur, yoxdur. Onlar 10 ildə işləyirlər, 5 ildə işləyirlər. Bu artıq insanın düşünməyi ilə bağlıdır ki, insan attığı addımlarda, etdiyi hərəkətlərdə və bu komponentləri şuurlu və yaxud da artıq təcrübəyə əsasən şuuraltı düşünüb tətbiq edə bilir. Mən çox yaxşı bir məqamat qundunuz. Mən bunu özüm üçün də qeyd etdim ki, effektiv ünsiyyət həm də keyfiyyətli həyatdır. Həqiqətən də gün ərzində, istər sosial şəbəkələrdə, istər gündəlik həyatımızda bizim həyat keyfiyyətimizə təsir edən bəzi hadisələrlə qarşılaşırıq, istər-istəməz onlara reaksiyalar veririk. Çox
yaxşı məqamıdır. Təşəkkür edirəm o məqama görə də ayrıca. Biz həmişə deyirik ki, keyfiyyətli sual vermək, sual vermək effektiv ünsiyyətin, keyfiyyətli ünsiyyətin əsasını təşkil edir. Yaxşı sual gəlirsə, deməli ona da yaxşı cavab, düşünülmüş cavab gəlir. Bəs ümumiyyətlə, sual vermək üçün, yaxşı sual vermək üçün biz nələr edə bilərik? Necə edə bilərik ki, bunun özü də bizə bir bacarıq kimi formalaşsın? Çünki bilmirəm, mən düşünürəm ki, effektiv ünsiyyət bacarığının yanında bir alt başlıq ki, həm də sual vermək bacarıq olmalıdır. Elədir. Əslində, siz özünüz yaxşı sualı necə vermək olar təcrübəsini və bizə qoşulan şəxslərə də göstərmiş oldunuz. Neynədiniz? Siz buradaydınız, aktiv şəkildə mənə qulaq asırdınız, dediklərimdən müxtəlif məqamları qiymətləndirirdiniz. İndiyə qədər olan təcrübənizlə kifayətlənməyib yeni perspektivləri görməyə çalışırdınız və yeni perspektivləri görməklə yanaşı burada eşitmək istədiyiniz və tamlıq yarada bilmədiyim üçün tamlığın yaradılması üçün sualın verilməsini də vacib hesab edib belə bir sual veririz. Yəni, effektiv ünsiyyətdə əgər sual verməkdən danışırıqsa, fərqi yoxdur. Biz kitab oxuyuruqsa, filmə baxırıqsa, iş yerində ünsiyyətdə isə ən birinci məsələ aktiv dinləməkdir. Siz faktiki olaraq kitab oxuyanda belə deyək də deyə bilərsiniz ki, biz kimi dinləyirik, amma faktiki biz müəllifi dinləyirik və biz onu canlandırırıq, görürük və artıq bizdə hadisələrin gedişatı ilə bağlı və yaxud da hansısa bir tarixi kitabdırsa müəyyən təhlillər beynimizdə formalaşır və bu aktiv dinləmə bizə o situasiya ilə də bağlı düzgün, yaxşı sual vermək qabiliyyətini formalaşdırır. İndi mən bilirəm ki, qəbul imtahanlarında açıq-qapalı sual məsələsinə çox tez toxunulur. Çünki doğrudan da orada olan cavablarda, bilirəm, burada məqsəd biraz fərqlidir, amma bunu ona görə qeyd elədim ki, tez-tez, yəni məktəblərdə, universitetlərdə bu məsələyə toxunur ki, açıq və qapalı suallar. Və burada da çox vacibdir ki, bizim suallarımız sadəcə qapalı olmasın. Yəni, təqdimat xoşunuza gəldi, bəli, ya xeyr, amma təqdimatda nə xoşunuza gəldi, təqdimatı daha yaxşı necə etmək olardı və s. Yəni, hər halda yaxşı sual vermək, sual xətərindən sual vermək anlayışı deyil, yaxşı sual vermək, qulaq asandan sonra öz mövqeyini, öz perspektivini gözləyərək, hətta ona xələl gətirməyərək sual verməkdir ki, əgər doğrudan da qarşı tərəfin dediyi ağla batandırsa, siz o barədə düşünəcəksiniz, yox, qarşı tərəfin dediyinə dərhal razı olacaqsınızsa, bu artıq mənə qədər də mövqəsizliyə gətirib çıxarır. Bəli, çox sağ olun. Burada Xəyal bəy bir sual qeyd edib ki, mail vasitəsi ilə yazışmalarda yalnız qalın şriftlərdən istifadə olunması nə dərəcədə doğrudur? Mən əslində az öncə buna uyğun bir nümunə qeyd elədim. İnanın mənə ki, yəni biz çox qəribə bir mərhələləri keçirik. 20 il bundan qabaq, 10 il bundan qabaq, ya 5 il bundan qabaq. Hər dövrü mən çox geniş xarakterizə eləyə bilərəm, amma nəzərə almaq lazımdır ki, ümumiyyətlə korporativ mühitdə e-mail xüsusən də rəhbərlik tərəfindən çox da belə deyək də məqsəd yönlü istifadə olmurdu və yaxud ümumiyyətlə az istifadə olunurdu və doğrudan da bəzi insanlarda e-mail-də yazarkən, orada fikrini ifadə eləyərkən özlərinin oturuşmuş bir fikirləri var idi. Buna da səbəb ola bilər ki, e-mail daha çox şirkət daxili kommunikasiya üçün istifadə olunurdu, yəni digər şirkətlərlə, digər təşkilatlarla olan e-mail yazışmalarına çox az rast gəlinirdi və bu da ona gətirib çıxardırdı ki, belə deyək, heç başqa şirkətlərdən öyrənməyə belə fürsət olmurdu və bəzi vaxtlarda hətta rəhbərin yaratdığı bu
tendensiyanı, bu davranışı diğer yani rehberler de göstermeye çalışırlar ve bu bir normal kimi kabul olunur. Her halde bu o kadar da düzgün etik kabul olunur çünkü ister o tült şriftlerden ister bu hərflərdən yazılan, hətta bəzən o qırmızı hərflərdən yazılan mətnlər əslində şirkət daxili aqressiv və sağlam olmayan mühitdən də xəbər verir. Bəli, Ransu, ya, ümumiyyətlə mail yazmaq mədəniyyəti öz-özlüyündə ayrıca öyrənilməli olan mövzulardandır, xüsusən son dövrlər. Məsələn, olur ki, bəzən çox uzun bir mail gəlir, siz getdiyiniz məsələlər olur. Düz, bunu bir neçə dəfə yaşamışıq, fərqli-fərqli şirkətlər və yaxud da fərqli iş təcrübələrində. Uzun maillər gəlir və həmin maillarda çoxlu bold hərflərdən hər şey boldlanıbdır, qalın, əlbəttə çox rənglidir. Və ümumiyyətlə mailin əslində çox uzundur, amma heç bir mövzu yoxdur. Belə hallar yaşanır. O, necə ki, danışıq zamanı qısa və fonetik fikir ifadə eləməyə diqqət göstərməliyik, eyni zamanda korporativ yazışmalarda da buna diqqət etməliyik. Mənim sizə bir sualım da var idi. Son zamanlar Əlbəttə, buyurun. danışıqda fikir verirəm ki, bildiyiniz kimi Azərbaycan dilindəki cümlə quruluşu, o müddəanın, xəbərin yeri fərqlidir, daha çox Türk dilində, İngilis dilində bunlar fərqli və biz fərqli-fərqli ədəbiyyatlar oxuduqca ki, bu yaxşı haldır, biz fərqli ədəbiyyatlarla tanış oluruq. Amma bu da öz növbəsində bizim danışığımızı sirayət edir. Bəs belə, siz bu sahə üzrə peşəkar olaraq da belə nitikləri dinləyəndə hər hansı bir narahatlıq yaranır mı o dinləmə zamanı? Bunun belə olması Siz normaldır mı, yoxsa buna xüsusi diqqət etməliyik mi? hər bir kəs müxtəlif yerlərdən özünü inkişaf etdirdiyindən və çox təəssüf ki, birgə inkişaf platformaları bizdə məhdud olduğundan belə məqamların olması artıq belə deyək də, təəssüf ki, mümkündür. Birincisi, təbii, biz əgər istəyiriksə ki, daha çox insana fayda verək, burada bizim Azərbaycan dilindən maksimum çox və düzgün istifadə etməyimiz önəmlidir. Amma indi kimsə mənim danışıqlarımda vurğunu və yaxud da şəkilçiləri bəzən siz dediyiniz kimi mübtəda xəbərin düzgün şəkildə istifadə olmaması ilə bağlı irad bildirə bilər. Sadəcə olaraq dünyanın hər bir yerində təlimçi, speaker, presenter, bax, bu insanların ən böyük silahlarından biri cümlədə edilən inversiyalar. Çünki bu inversiyalar əslində hansısa fikri, hansısa vacib mesajı daha güclü şəkildə çatdırmağa kömək edir. Yəni, mən bu baxımdan haqq qazandırıram bu kimi məsələlərə, amma deyək ki, təxminən biz bir yarım saata yaxındır ki, belə danışırıq. Mən maksimum çalışırdım ki, yəni Azərbaycan dilində olan sözlərdən və yaxud da çox istifadə olunan xarici sözlərin Azərbaycan dilində olan qarşılıqlı sözlərdən istifadə edeyim. Bu çox çətindir, çünki dediyim kimi ən başlanğıcda çox təəssüf ki, belə platformalarımız azdır və belə platformalar az olduqca da bizim birgə buna nail olmağımız çətinləşir. Amma təlimçi perspektivindən də bu inversiyaları qəbul etmək lazımdır, çünki təlimçilər üçün bu çox ciddi bir silahdır. Bəli, aydındır, təşəkkür edirəm. Son olaraq sualım budur ki, bizi dinləyənlər arasında və birazdan dinləyəcəklər arasında tələbələrin sayı kifayət qədər çoxluq təşkil edəcək. Bəs onlar necə edə bilərlər ki, effektiv ünsiyyət bacarıqları formalaşsın? Ünsiyyətdə ən vacib məsələ təcrübədir və bəzən təlimlərdə də fərqi yoxdur. Mən 60 yaşından 6 yaşa qədərdir, yəni 6-dan 60-a, 60-a 6-ya
auditoriyadan işləyirəm və bu heç tələbəyə də, yəni tələbəlik məsələsi ilə də bağlı deyil. Ümumiyyətcə bir çox insanlarımız ünsiyyət qurmağa çox təəssüf ki, ya ehtiyat eləyirlər, ya xüsusən də auditoriya qarşısında bunu etmək istəmirlər. Və bunu etmədikcə, təcrübədən az keçirdikcə, sən öz CV-ni hansısa bir işə göndərəndə belə artıq özündə güc tapıb, salam, mən sizdə olan bu vakansiyayla bağlı öz rezümemi göndərirəm, xahiş edirəm, nəzərdən keçirəsiniz deyə biləcək səviyyədə tənbəlliyə gətirib çıxarır. Çünki insan çox danışmağı hələ effektiv ünsiyyət qurmağı deyil, amma Bəli. Lazım olan məqamda lazımı mesajları, lazımi qeydləri bildirmək çox önəmlidir. Yəni bu ünsiyyətin ana xəttidir. Ona görə də gənclər maksimum auditoriyada olduğu müddətdə, öz dostları ilə, yoldaşları ilə olduğu müddətlərdə çalışmalılar ki, ünsiyyət təcrübədən keçsin. Ünsiyyət təcrübədən keçirməkdən ötürü də bu vaxta qədər qeyd etdiyim bütün məqamlar və sizin də soruşduğunuz o sual vermək çox belə deyək, mütəmadi istifadə olunmalıdır. Çünki nə qədər çox qulaq asacaqsan, bir o qədər çoxlu, düzgün suallar verib ünsiyyətin keyfiyyətini, ünsiyyətin verimliliyini artıra biləcəksən. Baxın, yəni mesaj bundan ibarət. Çox sağ olun İlham bəy. Özüm üçün də çox faydalı yayım oldu. Xüsusən də o bayaq qeyd etdiyiniz ki, effektiv ünsiyyət həm də keyfiyyətli həyatdır və ümumiyyətlə digər məqamlarla birlikdə. Təşəkkür edirəm dəvətinizi qəbul etdiyiniz üçün bir daha. Çox xoş oldu. Çox sağ olun. Çox təşəkkürlər. Sağ olun. Mən də qoşulan hər kəsə və baxacaq hər kəsə təşəkkürümü bildirirəm. Sağ olun.